Azərbaycanın su ehtiyatları orta hesabla 30 kubmetrdir. Bunun 3-də 2 hissəsi transit axının payına düşür. 10 kubmetri isə sərhədlərimizin daxilində formalaşır. İşğaldan azad olunan ərazilərin su ehtiyatı təxminən 780 milyon kubmetrdir. Bu isə yerli su ehtiyatımızın 20% qədərini təşkil edir. İşğal dövründə Azərbaycan böyük çayların su ehtiyatlarından məhrum olduğundan müəyyən çətinliklər yaranırdı. Ermənistan tərəfi ekoloji terror törədərək həmin çayların sularını dağətəyi ərazilərə buraxmırdılar. Melarasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinin sədri müavini Rafiq Aslanov bildirdi ki, ərazilər işğaldan azad olunduqdan sonra Qarabağda su təsərrüfatı ilə bağlı layihələr işlənib hazırlanır. Hazırda da ərazilərdə inventarlaşma işləri aparılır. İşğaldan qabaq demək olar ki 6400 kilometrə yaxın kanallar, paylayıcı kanallar, magistral kanallar, birinci dərəcəli kanallar mövcud olubdu o ərazidə. Təqribən 1300-dən yuxarı su barcan quyuları mövcud olubdu. Onun 624-ü Melarasiya Təsərrüfatı Səhmdar Cəmiyyətinin balansında olubdu. Digər tərəfdən 56 nasos stansiya, 9 su anbarı və 2 hidroqovşaq. Təqribən 380 kilometrədə yaxın müxtəlif dərəcəli kollektiv drenaj şəbəkələri mövcud olubdur. İndi biz onun demək olar ki, kağız üzərində inventarlaşması hələ Qarabağ zonasında da melarasiya rayonlar işğaldan azad olunduqca onların inventarlaşması aparılıb. Hal-hazırda su qovşan ərazisində həm bəndin yenidən qurulması, onun bərpası təmiri ilə bağlı su qovşan ərazisində. Həm ondan ayrılan magistral 5-10-dakı kilometr magistral kanalın hansı ki onun su buraxma qabiliyyəti 70 kuba yaxındır. Digər tərəfdən Tərtəz su sahil kanalın, magistral kanalın, digər tərəfdən Xanax kanalı var. Onların yenidən qurulması ilə bağlı qiymətləndirmə işləri gedir. Bildirildi ki, işğal dövründə Ağdamda yerləşən 23 milyon kubmetrlik Xaçınçay su ambarında Ermənistan tərəfi çayın istiqamətini əks tərəfə dəyişdirdiyindən ambara su daxil olmurdu. Artıq o problemlərin də qarşısı alınıb və ambara 12 milyon kubmetrdən çox su toplanıb. Həmçinin 350 hektardan artıq əraziyə ambardan su tədarik olunub. Digər tərəfdə Füzuli rayonu ərazisində 3 su anbarı var Köndələn çayının üzərində. Onların da ümumi tutumu 15.1 milyona yaxındır. Axırıncı su anbarı aşağı Köndələn çay su anbarı demək olar ki, onun tutumu 9.5 milyondur. Tam layihə gücünə qədər dolubdur və orada qəza su turlayıcı vasitəsilə çaya saniyədə 0.5 kub su axıdılır və həmin Köndələn çay, aşağı Köndələn çay su anbarının suyundan istifadə etməli onun yuxarısında olan 90 hektara yaxın sahəkin əkin həyata keçirilib, onun da suvarılması həyata keçirilir. Su qovuşan Xaçınçay və Köndələnçay su anbarının yenidən qurması ilə bağlı qiymətləndirmə işləri mayın 18-nə qədər yekunlaşacaq.